Emir Abdullah Abası buradadır. Yaxınlaşa bilərsiniz zəhmət olmasa. Hoş gördük. Necəsən qardaş? Nami də gəlməliydi yoxsa yox? Yox, bugün olmayacaq. Olmayacaq, tək sən olacaq. Necəsən, nə var, nə yox, məşqlər necə keçir? Buyur, fikirlərini bizimlə bölüş. Şükür Allah, yaxşıyam. Mətumusu mikrofona yaxın. Yaxşıyam, şükür Allaha. Məşqlərimiz yüksək səviyyədə keçir. Ümumən fizika hazırlığımız üzrə məşqlər keçir. Yaxşıdır, həmişə belə olur sezondan qabaq. Yaxşıdır, özümə görə deyə bilərəm ki, mənə görə yaxşıdır məşqlər. Formamı yığıram yavaş-yavaş. İnşallah sabah da oyunumuz var. İnşallah, inşallah. Mövsümün əvvəlində də belə bir praktikan olmuşdu. Hücumçu gözlənilirdi komandaya və bu fürsətdən istifadə etmə imkanım var idi əlbəttə ki, əsas heyətdə mövqeyini möhkəmlətməyə baxımından. İndi də eyni vəziyyətlə üzrəsən. Yəni, hər hansı bir düzdür, legioner hücumçu axtarışında da komanda bunu gizlətmir elə baş məşqçisi də. Sən bunu necə qarşılayırsan? Buna hazırsan mı? Bu rəqabətə hazırsan mı? Əgər hər hansı bir hücumçu gələrsən? Mən rəqabətə həmişə hazıram. Həmişə də demişəm ki, sağlam rəqabət, güclü rəqiblə rəqabət hər bir futbolçu üçün yaxşıdır. Mənim fikrimcə, futbolçunun artırmağı üçün ən yaxşı bir haldır. Sualım var, Mirə Abdullah bir sualım var, Samir Abbasovla bağlı. Belə deyək, hər futbolçu nə qədər güclü olsa da futbolçunun düşəcəyi, belə deyək, baş məhci, işləyəcəyi baş məhci onun karirəsində böyük önəm kəsb edir. Məncə, sualım bir tərəfdən belə bir fikrini almaq istəyirdim, mənim öz fikrimə. Yəni, Sumqayıtda Samir Abbasovın vaxtında, belə deyək, Mirə Abdullah başladı parlamağa. Sonra ildə Neftçidə son vaxtları yox idi. Samir Abbasov gəldi, artıq siz olunur ki, Mirə Abdullah yenidən sanki özünə gərkəşləyən oyunda da çıxdı, qollarım vurdu. Yəni, bir növ belə sualım buydu ki, Samir Abbasov, Mirə Abdullahın karirasında iki dəfə geri dönüş eləyən məşqçidir mi? Yəni, razısan mı bununla? Yəni, sənin parlaq çıxışı və yəni, belə deyə də, səbəb olan baş məşqçidir mi? Razıyam, əlbəttə. Mən ilin oyuncusunu mükafatını alanda da demişdim ki, Samir Abbasovun həm məşqçiliyi, həm insan kimi o tərəfdən çox uyğundur mənə. Karyerin önəmli bir baş məhsusu oldu. Əlbəttə, əlbəttə orada da demişdim. İlk dəfə məni hücumçu kimi oynadan Məsamir müəllim olub. Xüsusi bir rol var karyerəsində. Çox sağ ol qardaş, minnətdarı məşqdən olma. Artıq komanda yığılır, minnətdarı uğurlar.